Merhaba sevgili izleyicilerimiz. Vizyon 58 televizyonunda bir ekonomi politika programına hoş geldiniz. Programımız sosyal medyadan da canlı olarak yayınlanmaktadır. Gerek Facebook üzerinden gerekse WhatsApp üzerinden sorularınızı bekliyoruz. Programın içeriğinden bahsedeceğim sizlere. Bugünkü programımızda gündemin en sıcak gelişmesi Azerbaycan ve Ermenistan arasında 12 Temmuz'da başlayan savaşı konuşacağız, savaşı değerlendireceğiz. İran ve Rusya'nın Azerbaycan'a karşı dış politikaları ve Karabağ sorununu konuşacağız. Tüm bu konuları konuşacağımız değerli iki konuğumuz var. Konuklarımız programımıza İsveç'ten katılmaktadırlar. Bugünkü programımızın konukları Azerbaycanlı Türk yazar Eluca Atallı ve hukukçu gazeteci yazar Babek Azat Beyefendi'yi konuk ediyoruz. Programımıza hoş geldiniz efendim. Çok sağ olun. Teşekkür ederim daveti için. Ben de selam arz ederim. Teşekkür ederim davetiniz için. Çok sağ olun. Evet, biz de sizleri programımızda konuk etmekten onur ve gurur duyuyoruz ve sevinçliyiz efendim. Soydaşız, kandaşız. Babek Azat Beyefendi Güney Azerbaycan'dan. Eluca Atalı hanımefendi de Kuzey Azerbaycan'dan. Güney Azerbaycan şu anda İran sınırları içerisinde bulunan 50 milyona yakın Türk'ün bulunduğu yere Güney Azerbaycan denmektedir. Evet, programın girişinde de bahsettik. Gündemin sıcak gelişmesi tüm dünya takip ediyor. Azerbaycan ve Ermenistan arasında şu anda bir savaş var, bir cenk var. 12 Temmuz'da başladı bu savaş. Çok sayıda Ermeni askeri öldürüldü. Ve Azerbaycan Türklerinden de az sayıda da olsa Azerbaycan askeri, Azerbaycan lehçesiyle Azerbaycan eskeri vefat etti. İlk sizden başlayalım Eluca Hanım. Bu Azerbaycan-Ermenistan arasındaki savaşın, cengin sebebi nedir? Yani bu konuyla ilgili bize neler söylemek istersiniz? 12 Temmuz'da başlayan bu savaşın asıl nedeni nedir? Bunu bir tasvir edebilir misiniz, bir anlatabilir misiniz? Buyurun efendim. Evet. Hocam ilk evvel siz qeyd etdiniz, bizim şəhidlərimiz var, 7, bəzən də 10 rəqəmi deyirlər, hərbiçilərimizdir, müştərikləri və əsgərlərimiz. Bu bizim üçün ağır dərddir. Bu yüzden onların ailələrinə, yaxınlarına, Azərbaycan xalqına, Türk dünyasına başsağlığı veririk biz hər ikimiz və başın sağ olsun vətən deyirik. Biz bir məsələyə diqqət etməliyik. Savaş Dağlıq Qarabağda getmir. Ermənilərin iddiası bilirsiniz ki, Dağlıq Qarabağda və 9 Mayıs'da da and içmə mərasimi keçirildi Şuşada. Amma bugünkü savaş, istər 12 Temmuz, istərsə də bugün daxil olmaqla Azərbaycanın sərhədləri vurulur. 12 Temmuz'da, deməli, Tovuz rayonunda Dağlıq Qarabağa aid olmayan bir ərazidə Azərbaycanın dövlət sərhədi pozuldu. Burada Avdam kəndi var, həmin köydə var, deməli, oldu əsas savaş. Atəşkəs pozuldu, ermənilər bizim postları, deməli, hərbi hissələrimizi atəşə məruz qoydular və bizimkilər də cavab atəşi verdilər, atəşi səsləndirdilər. Bugün isə Azərbaycanın digər bir sərhəddi pozulub Qazax rayonu Aveydağı ərazisində və hərbi hissələrimiz vurulub. Bu birinci dəfə deyil, bundan bir il əvvələ qayıdacağıq. Naxçıvanda sərhəd pozuntusu oldu və hərbi hissələrimiz vuruldu və digər bugün misalları deyəcək, son bir ildə dəfələrlə sərhədlərimiz pozulub. Təkcə Qarabağda deyil və eyni zamanda 12 Temmuzda Tərtər istiqamətində də, düzdür, Tərtərin bir hissəsi bizdədir, bir hissəsi ermənilərdədir. Mən özüm 2015-də həmin o deməli boş ərazilərdə olmuşam. Hərbiçilərlə görüşüm filan olub. Bəli, həmin yerlərdə də atəşkəs pozulub. Yəni, tam olaraq bu Dağlıq Qarabağa aid deyil. Biz bəzən, bilirsiniz, əsasən Azərbaycanda yox, Türkiyə mətbuatında, qərb mətbuatında birbaşa Qarabağ gedir. Əslində, Azərbaycan coğrafiyasında Qarabağ iki hissəyə bölünür. Dağlıq Qarabağ və Aran Qarabağ.
əsas savaşlar, yəni ermənilərin tutduğu ərazilər Dağlıq Qarabağdır və 7 rayonumuz, Şuşaqən, Xankəndi və digər 7 rayon. İndi məsələ nədədir? Nədən bizim sərhədlər vurulur? Nədən döyüş Dağlıq Qarabağda getmir? Bu çox önəmli bir nöqtədir. Bunlar, deməli, savaşı sərhədlərə gətirməklə ermənilər, yəni bizim dövlət sərhədini dəfələrlə pozmaqla məqsədi yayındırmaq istəyirlər. İstəyirlər ki, bizim başımız sərhəddə qarışsın. Yəni enerjimizi bura sərf edək, onlarsa deməli Qarabağda necə ki tutublar, məskunlaşdırırlar. Şuşada and içmə mərasimindən sonra Şuşanın qədim 13 köyü yerlə bir olunub və orada yenidən qurma işləri gedir, müasirləşdirirlər, ermənilər özünə məxsus köylər salırlar. Bu məsələnin bir tərəfi. Digər tərəfi, biz Türk dünyasında belə deyərik, açıq, ermənilərin qarının ağrısı nədir? Bu da deyil. Yəni, oradan, buradan Azərbaycan sərhədini Tovuzdan, Naxçıvandan, Qazaqdan pozaraq, başınızı qatmaq bir məsələdirsə, amma əsas bu məsələnin kötüyündə duran nədir, mahiyyəti nədir? Mahiyyət 1921-ci il 13 oktyabrda, siz 10-cu ay deyərsiniz, deyəsən, Hazan ayı deyərsiniz, bəli, evet. Həmin ayda Rusiya ilə, Sovet Rusiyası ilə Türkiyə arasında bağlanmış Kars müqaviləsidir, Kars konferansı. Burada nə durur? Deyir ki, Naxçıvan bölgəsi Azərbaycanın tərkib hissəsidir, Azərbaycan Rusiya bağlıdır və bura Azərbaycanla Türkiyə nəzarətidir. Üçüncü bir dövlət Naxçıvana iddialı ola bilməz. Əgər iddialı olarsa, o zaman Türkiyənin hərbi müdaxiləsi ola bilər. Yəni, Türkiyə ilə razılaşmalıdır. Əsasən, Rusiya ilə də yox. Türkiyə, yəni Türkiyənin hər an hərbi müdaxiləsi ola bilər. Yəni, bu beynəlxalq hüququ pozmadan, sərhəd pozğunluğu olmadan bu məsələyə diqqət edin. 1921-ci ildə Qars müqaviləsi bağlanarkən ermənilər narazı qaldılar. Bununla bağlı o dövrün Ermənistanda yayımlanan Sovet Ermənistanı qəzetində dırnaqarası biz qazandıq söhbət oldu. Amma İrandakı ermənilər, daşnaqlar, Hayk qəzetində buna çox, necə deyim sizə, kəskin cavab verirdilər ki, bu kemalistlərin qələbəsidir. Bildiyiniz kimi, böyük Ermənistan xəritəsinə Tağ qədimdən 19-cu əsrdə bunlar İravanı salmışdılar, Azərbaycanın başkəndi olan, yəni İravan dövlətinin başkəndi olan, Rəvan xanlığının başkəndi olan İravanı, yəni indi Yerevan ediblər adını bir hərf dəyişməklə, Naxçıvanı, Qarabağı. Naxçıvanı əldə edə bilməmələri bunlarda böyük iddia yaratdı. Və elə 1921-ci ildə, noyabr ayında Amerikada, Amerika prezidenti ilə görüşdülər, Rusiyadan öz yəni şikayətlərini etdilər və Kremldə də yenə Leninlə görüşdülər. Zatən Kreml onların dədəsi idi, bütün Ermənistanı yaradan da və üstəlik Ermənistan dalında da duran elə Rusiyadır. Rusiya siyasətçiləri erməni adında bir dövləti hallandırmırlar. Bugünkü günə qədər Erməniyə, Ermənistana əyalət kimi baxırlar. Rusiyanın əyaləti kimi. İstər maddi, istərsə də hərbi baxımdan Rusiya onları dəstəkləyir. Və digər bir tərəfdən, bugünkü Ermənistanın ərazisində, qədim Azərbaycan yəni ərazisi olan bir sahədə Qumru bölgəsi var. Biz Qumru rayonu deyərdik onun tabiri var Sovet dövründə. Sırf türklərin yaşadığı bir ərazidə Rusiyanın 102 saylı briqadası yerləşir. Bu deyək, Rusiya Türkiyə-Ermənistan ərazisində sərhəddə nəzarət edir. Türkiyə-Ermənistanın hava limanına nəzarət edir. Və Rusiyanın məqsədi Qarabağda
ve Azerbaycanla Ermənistan ərazisində olan sərhədlərimizə sülh məramlı qoşununu yeritməkdir. Baxın hocam, məqsəd budur. Və gələn il 2021-ci ildə müqavilənin zamanı bitir. Və bunlar o müqavilə üçün hazırlıq görürlər. Bitdiyi zaman nə edəcəklər? Əslində, bugün sərhədlərin vurulması birbaşa bununla bağlıdır. Bilmiyorum, sizin sualınıza evet. Nə dərəcədə cavab verdim. Yəni, sərhədlərin vurulması son bir ildə mahiyyət etibarilə Kars müqaviləsinə xidmət edir. Buyurun, evet. Hocam. Babek Bey'den devam edelim. Babek Bey, Karabağ olayına, Karabağ, Rusya'nın ve İran'ın bakışı nasıl? Özellikle Rusya ve İran'ın hem Azerbaycan politikası hem Karabağ ile ilgili politikaları uluslararası hukuk çerçevesinde değerlendirir misiniz? Siz de özellikle Güney Azerbaycan'dan yani İran'daki bulunan Azerbaycan'dan bir siyasetçi, akademisyen, gazeteci, hukukçusunuz. Elbette dünya çerçevesinden bakıyorsunuz olaya, Avrupa'da yaşıyorsunuz. Karabağ konusunda Rusya neden destek veriyor? İran'ın buradaki politikaları ne durumda? Genel çerçevede değerlendirir misiniz efendim? Evet, teşekkür ederim. İran'la başlıyorum. Ben Güney Azerbaycanlıyım. Siz dediğiniz gibi Güney Azerbaycan İran'da yerleşir. Hüdudan belə deyirlər, 40 milyondan artıq orada Türkler yaşırlar İran'da. İran diplomatik əlaqəsi var Ermənistanla. Yani böyük elçiliği var Ermənistanın başkəndi İrəvanda. Bundan əlavə İran'ın əskəri təmsilçisi var İrəvanda. Yani bu bir şey de gizli məlumat da İran'ın mediasında yazırlar. Həsən Ruhani İran'da prezident olandan sonra İran'ın əskəri təmsilçisini dəyişdirib, başqa adam qoydura. Bu hədəfinlə, bu amacla ki, Ermənistanla bu hərbi əskəri əlaqələr arta, genişləşə. İranın hüdudən 48 kilometr torpaq sınırı var Ermənistanla. Bizim aldığımız məlumata görə gizli formada çox ora silah göndərir və bu məlumatı da gizli saxlır. Əlbəttə olub ki, Araz çayında körpü vasitəsilə də o işgal olunmuş ərazidəki ermənilər və işgalçı qüvvələr onlara da yardım edir. Əlbəttə bu sözləri bəlkə bəzi bizim arkadaşları işidələr, biraz təəccüb edirlər. Necə ola bilər ki, İranda bir dini hükumət hakimdir, İranda yaşayanların çoxu İslamın Şiyə məzhəbinə inanırlar. Azərbaycanda yaşayan insanların da çoxu, demək ola bilər 80% İslamın Şiyə məzhəbinə inanırlar. Niyə İran Ermənistana dəstək verir? Bunu başa düşmək üçün biz gələ İranda hakim olan siyasi sistemin doğasın düz başa düşək. Məndən soruşsanız, mən belə deyə bilirəm. İran ümumi halda çelişən ideolojilərin ölkəsidir. Yəni, indi iqtidarda
Evet sevgili izleyicilerimiz, sizlerden çok özür diliyoruz. Teknik bir problemden dolayı bağlantı koptu. Tekrar birlikteyiz. Evet, Babek Bey, İran'ın dış politikasından tekrar kaldığımız yerden devam edelim efendim. Yani ben İran, böyle demek olabilir, İran'da yaşayan insanların çoğu, demek olabilir 80%'ından artığı İslam'ın Şia mezhebine inanırlar. Azerbaycan'da da yaşayan insanların çoğu 80%'ından artığı İslam'ın Şia mezhebine inanırlar. Belə nəzərə gəlir İranda, çünki indi dini hakimiyyət var. Belə nəzərə gəlir gələk İran Azərbaycanı dəstəkləyə. Amma əməldə bunun əksin görürük. Görürük İran Ermənistana dəstəkləyir. İranın diplomatik rabitəsi var Ermənistanla. Ermənistanın baş kəndində İranın böyük elçiliği var. Bundan əlavə İranın əskəri təmsilçisi var İravanda. Və Həsən Ruhani ki prezident olanda bu əskəri təmsilçini dəyişdi, bir başqa adam əskəri təmsilçi orada təyin etdi. Bu hədəfinə, bu amacına ki bu hərbi irtibat əlaqə, bu əskəri irtibat arta Ermənistanla. İranın hüdudən 48 kilometr torpaq sınırı var Ermənistanla. Bizim aldığımız məlumata görə çox sayda elə bu torpaq sınırlarından Ermənistana yardım edir. Ekonomiyla silah göndərir. Hətta Araz çayından işgal olunmuş məntəqəyə körpü vasitəsilə ora silah göndərir, yardım edir. Bunları eşidəndə bəlkə bəziləri təəccüb eləyələr. Necə bu mümkün ola bilər? İran bu, niyə bu işi görür? Biz İranın başa düşmək üçün niyə belə rəftar edir? Onun ideolojik baxımından doğasını başa düşməliyik. İranda hakim olan siyasi ideoloji demək ola bilər bir növ xəlifəlik sistemidir. İranda mətbuatına baxasınız, dövlət adamlar danışırlar. İranın dini rəhbəri Əli Xameneyə deməzlər İranın rəhbəri. Həmişə aladında İslam inqilabının rəhbəri. Yəni, onlar bu cür baxırlar ki, Əli Xameney İslam ümmətinin rəhbəridir. Bu İslam ümmətinin bir hissəsi İranda yaşayır. Bir hissəsi Azərbaycanda yaşayır, bir hissəsi Türkiyədə yaşayır. Əlbəttə, Türkiyədə yaşayanların əksəriyyəti sünnüdürlər. Onlara çox həssasiyyəti yoxdur. İran rejimi əsas çox həssasiyyəti barmaq qoyduğu yer o yerlərdir ki, İslamın şiə məzhəbinə inanırlar. Bu... Evet sevgili izleyiciler, internetten program yaptığımız için zaman zaman bu tür teknik aksaklıklar olabiliyor. Sizlerden tekrar özür diliyoruz efendim. Evet Babek Bey, kaldığımız yerden devam edelim. Şia inancına mensup İran rejiminin Müslüman Azerbaycan'a değil de diye başka bir dine mensup olan Hristiyan ve Ermeni olan Erivan'a efendim Ermenistan'a destek olmaktadır. Bu çerçevede yine devam edelim efendim. Buyurun. Yani ben bunu dedim ki İran'da İran'ın iktidarı bir ideolojik hükümetti. Bunlar millete inanmırlar, ümmete inanırlar. Ali Khamenei de İslam ümmetinin lideri, rehberi bilirler. İslam ümmetinin bir hissəsi İranda yaşayır, bir hissəsi Türkiyədə, bir hissəsi Azərbaycanda. Bunlar çox barmaq qoyurlar o yerlərə ki, o müsəlmanlar İslamın Şiə məzhəbinə inanırlar. Çünki Azərbaycanda 80%-dan artıq insanlar İslamın Şiə məzhəbinə inanırlar. Onlar istəyirlər Azərbaycanda da İrana oxşar bir hökumət yarana. Yəni, onlar qəbul edə bilmirlər ki, Azərbaycanda bir sekular hükumətdir.
Qərb ölkələri ilə yaxşı rabitəsi var, İsrail ilə diplomatik rabitəsi var. Bunu qəbul edəmirlər. İran heç vaxt istəyir ki, orada da bir hükumət ola ki, İranın əlaltısı ola. Siz baxın, İran məsələn Lübnanda Hizbullaha yardım edir. Lübnanda Nasrullahın baxsaz o ofisinə oturub Xumeyninin, Ali Xameneyinin rəsimi baş üstə danışanda deyib, bunlar mənim dini liderimdir və siyasi liderimdir. Ya siz Husilərə baxsaz, Husilər də həmçin. Bunlar Azərbaycanda da bu cür bir şey istəyirlər ki, orada hakim olur. Yəni, İranda siyasi sistemin bir əsas təməli o siyasi İslamdır ki, dayanır İslamın Şiyə məzhəbinə. Bunlar o gündən ki, İranda iş üstünə gəliblər. Bir əsas təməlləri budur ki, İranı oxşar, hükumət yaradalar, məsələ, o yerlərdə ki, müsəlmanlar yaşırlar. Xüsusən o yerdə ki, Şiələr yaşırlar. İkinci əsas səbəb ki, İran Ermənistana yardım edir. İranda bir aşırı Fars milliyyətçiləri var. Onlar Azərbaycanı bir müstəqil ölkə kimi görənmirlər. İranın hətta bəzi mediasında, qazetələrində Azərbaycandan bir Azərbaycan Cümhuriyyəti kimi ad aparmırlar bir müstəqil ölkə kimi. Yazanda yazırlar İranın quzeyi. Yəni onlarda bu cür bir fikir var ki, ora gərək yenidən yapışa İrana, böyük İran yarana. Üzr istəyirəm, Babək bəyin sözünü kəsirəm burada. Məsələn, İran mətbuatında heç vaxt Azərbaycanın İrandakı, Tehrandakı elçiliyinə Azərbaycan elçiliyi demirlər. Azərbaycan Cümhuriyyətinin elçiliyi deməzlər, Bakı elçiliyi deyərlər. Yəni, ölkənin adını çəkməkdən belə qorxurlar. Hətta 1918-ci ildə Azərbaycan Demokratik Respublikası yarananda İran onu qəbul etmədi. Etiraz etdi ki, Azərbaycan adını üzərinizdən götürün. Bəli. Biz istəyirəm, Babək bəyin müdaxilə etmək istəyirəm. Yəni, bu məsələləri bilməliyik. Tarixi kökləri var. Lazım bir şeydir, dedi. Sağ olun, Eluca xanım. Bəhrəhal, bu əsas səbəblərdir ki, İran oranı Ermənistandan yardım edir. Əgər məndən siz soruşaz, Atatürkün ən böyük mirası nə idi? Mən deyərəm ki, Atatürkün ən böyük mirası siyasət sahəsində bilimsəl görüşdür. Yəni, siz görürsünüz, onda mənasız nifrət yoxdur, mənasız sevgi də yoxdur. Siz dəfələrlə eşidibsiniz də, Atatürk deyirlər bir gün gedirdi, o Yunanistanla savaşda olanda. Onu bayrağa atırlar, yerə ki, üstündən geçə, bu işi görmür. Deyir, bu bayraq bir milləti təmsil edir. Buna saygı göstərmək. Bu nişan verir ki, Atatürk humanist bir insandır, başqa millətləri də sevir. O humanizmi görsədir. Ondan əlavə, bilimsəl görüşü görsədir. Ki, deyir, biz bir gün bundan savaşırıq. Şaba eləyə bildik, dost olaq. Yəni, tamam körpüləri yıxmır. Amma İranda siz baxsanız, o bu üçün bilimsəl görüş yoxdur, ideolojikdir. İranda hər şəhərdə, xüsusən böyük şəhərlərdə bir neçə fabrika var. Bunların işi odur ki, İsrail ilə Amerikanın bayrağını elə düzəldələr ki, bunlar küçə bazarda yandıralar. Ya, ancaq ona görə istehsal edirlər. İranın parlamentında gətirirlər, Amerikanın bayrağını yandırırlar. Amerikanın bayrağı ancaq Donald Trump'ın bayrağı deyil, orada xalqın, millətin bayrağıdır. Bunları, indi bu bir dənə, mən deyirəm, çelişən ideolojilərin demək ola bilər bu ölkəsidir. Ancaq bu deyil, İranda, opozisyonda da onlar ki, müxalif qüvvədirlər, bu cür ekstremisti ideolojilər var. Nəhayət çəkilib İranın ziddi qutbulara, yəni siyasi güclər parçalanıb ziddi qutbulara. İnsanlar bir-birindən danışanmırlar. Əgər biz İranda bilimsəl baxaq, mənim problemim var bir türk kimi, ərəbin İranda yaşayan problemi var, bəlutçun problemi var, kürdün problemi var. Əqirli insanlar nə deyirlər, akıllı insanlar? Gəlin yığışaq, bu soruna, problemimizə bir çözüm yolu tapaq, çıxış yolu tapaq.
Amma hərə öz yolun gedir. Bu bir qorxmalı bir vəziyyətdir. İndi bəziləri mən burada çox açıq aşağıdır. Mən Donald Trump'ı sevməm. Çünki çox yalan danışır. Amma Donald Trump Amerika'da iş üstünə gələndən sonra ən yaxşı işi gördü İranı ekonomi sanksiyalara məruz qoydu. Bunun pis tərəfi var. Bəli, orada yoxsul adamlar var, pis vəziyyətə düşüblər. Yaxşı tərəfi nədir? İran, bilirsiniz, Yəməndə paralı əskəri var. Para verir. Muzlu əskərlər. Əslən, muzlu əskərlər, paralı əskərlər Amerikada da var, Fransada da var. Amerikada adını deyirlər Blackwater, qara su, indi adını dəyişib qoyub akademi. O zaman ki, İran, Amerika Ərağı işgal elədi, o əskərlərdən para verib aparırdı, yəni paralı əskərlərdən. İran, Afqanistanda yoxsulluq var, Yəməndə yoxsulluq var, Suriyədə yoxsulluq var. Arda 200-300 dolara adamları eləyib paralı əskər, onları gətirir Suriyədə Türk ordusuna qarşı. Orada xalqla insanlara qarşı, indi parası yoxdur verir. Əraqda İranın yaratdığı o silahlı qüvvələr indi parçalanıblar və bu para yetirənmir olublar İran əleyhinə çox gedib Ərəbistanın tərəfdarı olub. Çünki Ərəbistanın parası çoxdur. Buna da para verir. Yəni, bunu deməkdən deyirəm ki, əslən indi Amerika İranın nüvə silahından müxalifdir. Amerikadan çox biz ondan mənfəət aparıq. İranın nüvə silahı olsa, rəkətə bağlasa, Türkiyəyə təhlükədir. Türk dünyasına. Türk dünyasına, Azərbaycana təhlükədir. Bu İran moridində, Rusiya moridində, əziz qardaşım, indi dünya bir dünyadır. Siz BMT-nin qanunlarına baxasınız, insan həqlərinin təməllərinə baxasınız, gərək bir yabancı ölkə bir başqa ölkənin iç işində qarışmıyor, dəxalət eləmiyor. Amma indi biz bir dünyada yaşırıq, tamam ölkələr bir-birinin iç işində dəxalət edirlər. Bir gün, əgər Suriyədə istir, ekspertlərin dediyinə görə, əgər sülh ola, birinci böyük qüvvələrdir. Amerikadır, Rusiyadır, Avropa Birliğidir, bunlar gərək anlaşalar. İkinci, o Orta Doğuda, məntəqədə olan böyük güclərdir. Türkiyə, Ərəbistan, İran, bunlar gərək anlaşalar. Üçüncü, Suriyədə o politik, siyasi örgütlər bir-birindən anlaşalar. Dördüncü yerdə millət bunu qəbul edir. Eləsə edib, eləməsə də əhəmiyyət daşamır. İndi Rusiya Ermənistandan alət kimin istifadə edir? Ya birdən məsələn bəzi Amerika gəlir Suriyədə terror örgütündən müdafiə edir, oranın qaş gözünü aşıq deyir ki, öz stratejik hədəflərinə çatmaq üçün onlardan alət kimin istifadə edir? Bugün yəni Ermənistan, əlbəttə indi bəzi qüvvələri tapılıb realisti baxırlar məsələyə. Ermənistan Azərbaycanla qonşudur, Türkiyə ilə qonşudur. Türkiyənin iqtisadi həcmi dünyada 20 sərvətli ölkə var. Biri də Türkiyədir. Ekonomisinin həcmi, böyüklüğü. Azərbaycan da dünyanın bir sərvətli ölkəsindəndir. Onlara strateji müttəfiq kimin baxmalıdır? Çalışmalıdır rabitəsin onlarla düzəldə. Gəlib məsələn Rusiyanın alantısı olmaq ya İranın analizi olmaq elə Ermənistanın milli mənfəətlərinə də demək ola bilər ziddir. Bu qədər mən başlayın çox da danışsam. Mətin bəy, izin versəydiniz. Buyurun efendim. İzin versəydiniz, yəni İran məsələsinə son qoymamışdan əvvəl mən bir məsələni də qeyd etmək istərdim. Babək bəy dedi ki, indi Amerika ekonomi sanksiya qoyub, ümumiyyətlə qərbdə belə İrana. Amma sizə bir faktı deyəcəm. 2019-cu ildə Qarabağ dünyada qara kürü, balıq kürüsü deyərlər. Balıq kürüsü satışı üzrə birinci yerdədir. Baxın, Qarabağda böyük dəniz yox, okyan yox. Bu balıqlar hardan gəlir? Nəhəng balığın bir yumurtası da bu kürüsüdür. Deməli, İrana sanksiya qoyulub, ismi keçən o xudafərin körpülərindən.
deməli İran mallarını gətirir Qarabağa, Qarabağ malı kimi dünyaya verir. Dünya da buna göz yumur. Demir ki, sənin gölün yox, sənin çayın yox, dənizin yox, dəryan yox. Haradan gəlir bu balıq çürüsü? Buna da göz yumur. Və 2019-cu ilin statistikasına görə, Qarabağ xalça istehsalına görə dünyada ikinci yerə çıxır. Qarabağ bir ovuz torpaqdır. Necə olur ki, sən dünyada xalça istehsalına görə ikinci yerdəsən. Dünya da sorğu-sual etmir bunu. Amma bunlar nədir? İran öz mallarını dünya bazarına çıxara bilmir ekonomi sanksiyaya görə. Gətirir Qarabağa körpü vasitəsilə və oradan çıxarır. Digər bir məsələ, o körpülər çox mühüm bir məsələdir. Yəni, İran mallarını, hərbi silahları, sonra yük, mal, iqtisad, hər şeyini Xudafərin körpüsü vasitəsilə edir. Bu Xudafərin körpüsü, iki Xudafərin körpüsü var. Biri bizim eradan əvvəl 3-cü əsrdə salınmış qədim körpüdür. Digəri isə bizim erada salınmış körpüdür. Deməli, 1989-cu ildə SSRİ ilə İran arasında müqavilə bağlandı. Araz çayı üzərində İndiki Cəbrayil rayonu ki var, ermənilər tərəfindən işğal olunub, həmin zonada su elektrik stansiyaları tikiləcəkdir, Xudafərin və Qız qalası. Ermənilər tərəfindən hərbi basqın olduğu üçün Cəbrayil rayonuna bu körpü salınmadı. Lakin 1992-ci ildə yeni bir körpü salındı Azərbaycanın Qarabağla əlaqəsi yaranması üçün Naxçıvanla Cəbrayil arasında 500 metr uzunluğu, 15 metr eni. Buradan Qarabağa iqtisadi yardımlar olurdu. Lakin Cəbrayil alınandan sonra bu yol da kəsildi. İndi İran oraya yük daşıyır və İran o körpülərdən istifadə edir. Və bu müqavilə saxlanıldı. Su elektrik stansiyasının tikilmə müqaviləsi saxlanıldı. 1995-ci ildə, səhv etmirəmsə, Azərbaycan o zamanki prezidenti Heydər Əliyev İrana getmişdi. İranın mühəndisi, injineri dedi ki, biz Xudafərin körpüsünü təmir edirik. O da çox kəskin cavab verdi. Dedi, kimin üçün təmir edirsiniz? Bizim üçün, türklər üçün? Orada ermənilər yaşayır, siz ermənilərə xidmət edirsiniz. Bundan sonra İran səsini çıxartmadı. Amma 98-ci ildə İranın dövlət nümayəndələri Bakıya gəldi. Bu su elektrik stansiyasını bir də müzakirə etmək istədilər. Heydər Əliyev onları otaqda qoydu və məclisi tərk etdi. Yəni, yox dedi bu məsələyə. Amma 2016-cı ilin 23 şubatında İran təkrarən Tehranda bu müqaviləyə qayıtdı və bizi tərəfə bunu imzalatdırdı. Ermənilər üçün orada su elektrik stansiyası tikdi İran və istifadəyə verdi. Enerjisini də erməni istifadə edir, yəni erməni üçün çalışır və üstəlik erməni suvarma kanalları da həmin sudan istifadə edir. Cəbrayil rayonunun ərazisində Azərbaycanın 5-6 qədim köyləri su altında qalıb, tamam su altındadır bu deyəkə və Xudafərin körpüsünü də su altında dediyi elan olunur və bayaq ismini çəkdiyim Naxçıvanla Cəbrayil arasında olan 500 metrli körpü də su altında olduğu ya, informasiya mənbələrindən deyilir, satelit vasitəsilə filanın çəkilib. Və digər tərəfdən, İranın bir müdaxiləsində deyəcəm, Qarabağ savaşında ermənilərin bütün yeməklərini, hərbi hissələrdə üstlərinə atdıqları, yəni o bürünmə əşyalarını filan, hamısını İran verir. Bütün bu faktlar var bizim əlimizdə. Və o zaman Azərbaycanın prezidenti Elçi bəyə müraciət olundu ki, İran qoşunu gəlsin, Qarabağda sizə yardım etsin. Yəni, Azərbaycan tərəfindən vuruşsun, Elçi bəy qəbul etmədi və haqlı olaraq da qəbul etmədi. Mən deyərəm ki, əgər Azərbaycan tarixində desələr ki, Elçi bəyin böyük xidməti nədir, mən birinci bunu deyərəm. İran Suriyaya girib çıxmır, İraqa girir çıxmıyır, Vabək bəy dedi, Yəmənə girib, Livana girib, Lübnana girib. Hara giribsə orada münaqişədir, hara giribsə orada qandır. Və elçilər böyüklüyü ondadır ki, İranın hərbi gücündən istifadə etmədi. Bəli, mən bunu artırmalıyam. Siz baxın, məsələn, Türkiyəni biz
karşılayak, nasıl diyorlar, karşılaştırma. İran'la. Aha, İran'la mesela Türkiye'nin ekonomi bakımından çok iyi, yaxşı rabitesi var Irak'ta yaşayan Kürtlerin. Yani Türkiye onların demek olabilir çok ekonomi tərəfdaşı sayılır. Onun özü çok pozitif enerji yaradıb, xüsusən o Kürtler ki, Türkiye'də yaşırlar. Çünkü eğer Türkiye bu siyaseti götürməsəydi, mən keçmişdə Ericsson'da çalışmışam, orada bir arkadaşı tanım, Ərəq Kürtlerinden de o həmişə deyir ki, Türkiye'nin büyük yardımı olub bizə. Ki siz baxın, bu hemen o bilimsel görüşdə, ideolojikdə. Bu bir siyaset aparıb Türkiye'ye. Orada hamının nəfini olur. Əgər Türkiye bu işi görməsəydi, neçə milyon mülteci oradan o zamanki iş iqtisadı vardı, töküləcəkdilər Türkiyəyə. Amma indi İranda da əgər İranın hükuməti Azərbaycanla yaxın rabitəsi olardı, əməkdaşlıq eləyəydi, təbiidir bizim içimizdə çox pozitiv enerji yaradardı. Biz bu hükumətdən müdafiə elərdik, dəstək elərdik. Siz baxın, bir məsələn Suistə, İsveçrədə. İsveçrədə bir hiddəsi, hiddə yaşırlar ki, Alman dilində konuşurlar, onların əsrləri Almanlıdır. Bu səbəb olmayıb ki, İsveçrə, məsələn, Almanla İsveçrəyə düşmənçilərə. Əksinə, səbəb olub bunların əskəri irtibatı, ekonomi irtibatı, siyasi irtibatı genişləşə. Yəni, biz onlar nəyin ki, dediğim kimi, İranda ideolojik baxırlar məsələyə, bu məsələni zor duruma gətirir, çıxardır. Peki, yani Rusya'nın Azerbaycan politikasıyla ilgili neler söylemek istersiniz? Rusya neden Ermenistan'a destek veriyor? Ben. Tamam, İran Ermenistan'a destek veriyor. Aynı dinden olmadıkları halde. Asıl İran'ın korkusu Kuzey ve Güney Azerbaycan'ın birleşip bir devlet kurması düşüncesinden mi kaynaklanıyor? Ve Rusya neden bu duruma dahil oluyor? Bir de işin Avrupa tarafı var. İki kutuplu bir dünyada yaşıyoruz. Birisi Amerika ve Avrupa. Diğer taraf Rusya, İran ve Çin. Yani burada Amerika ve Batı Avrupa bu olayı küçümsüyor mu? Bu politikalara yönelik bir politika geliştirmiyor mu? Evet, Rusya çerçevesinden başlayalım efendim. Buyurun. Babek Bey Güney Azerbaycanlı'dı. Yani İran tarafından geldiği için İran'ın Ermenistan'a yardımını çok güzel noktalara, ideoloji, siyasi, hərbi çok güzel noktalara toxundu. Bəli, 70 yıl Rusya boyunduruğunda yaşadığım için, yani bu meselelerin detallarına kadar biraz varmalıyam, bilmem zamanımız bir az olsa da diyeceğim. Evet. İran'dan da çok Rusya bu meselede maraqlıdır. Eğer İran Güney Azerbaycan'ı əsarətdə saxlamaq üçün bunu edirsə, yani deyək ki, Ermənistana yardım edirsə, baxın, Azerbaycan müstəqil oldu, amma müstəqil yaşaya bilmir. Yani güneydəkilərinə bir dərs vermək istəyir, örnək vermək istəyirsə. Rusiyanın Azerbaycan cənubi, yani Güney Kafkas siyasətidir. Bu təkcə bugünkü Putin'in siyasəti deyil. Bu 1721-ci ildə birinci Piotr Rusiyanı imperiya kimi qurdu. İmperiya nədir? Bir hakim xalq var, digər millətlər isə o hakim xalq üçün, o millət üçün çalışır. Yəni qul psixologiyası var, boyunduruqda yaşamalıdır. Biz boyunduruqdan çıxdıq. Nədən çıxdıq? 1988-ci ildə 2 milyon insan eyni zamanda azadlıq, özgürlük meydanına yığıldı və Azərbaycanın özgürlüyünü istədi. Biz dedik ki, yəni mən o 2 milyon içərisində olan bir şəxs kimi, biz dedik ki, 1918-ci ildə qurulmuş özgür Azərbaycan Demokratik Respublikasını Rusiya işğal edir. Biz öz dövlətimizi istəyirik, geri istəyirik, yeni dövlət istəmirik və biz bunun özgürlüyünə nail olduq. Amma Rusiya bugün
Hər Güney Kafkaz məsələsində Azərbaycanı buraxmaq istəmir. Bir tərəfdən Gürcüstanı buraxmaq istəmir. Ossetiya, Abxaziya münaqişəsi var. Bir tərəfdən Qarabağ. Bununla da öz yerini möhkəmlətmək istəyir. Yəni, Qafqazdan ki, Rusiyanın qoşunları çəkildi bu ölkələr müstəqil olanda, özgür olanda yenidən yerləşdirmək istəyir. Putin öz gördünüz ki, 2036-cı ilə qədər də hələ öz prezidentliyini təsdiqlədi, qaldı. Və digər tərəfdən, əslində Qafqazda iki dövlət var. Biri Azərbaycandır, biri Gürcüstan. Bu söhbətin əvvəlində də dedim, Rus politikləri Ermənistanı bir dövlət kimi qəbul etmirlər. Putinin özü də Rusiyada olan Ermənistan diaspora nümayəndələri ilə konuşanda dedilər ki, Ermənistanda yaşayan ermənilər, dedi, kaç erməni var orada? Dedi, 2 milyon, dedi, menşi, menşi, yəni azad dedi, Rusiyada azad dedi. Onlar azaddı, Putin güldü. Yəni, heç 1 milyon yoxsuz orada. Bunlar özləri və əyalət kimi baxırlar. Çünki Ermənistanın nə maddi, nə mənəvi şeyləri yoxdur, dayaqları yoxdur Rusiyadan başqa, belə görürsək. Və Qarabağ münaqişəsi, bəli, bugün Rusiya lazımdır. Çünki bizi əsarətdə saxlayır, boyunduruqda saxlayır. Baxın, 2012 Temmuzda bizimkilər hücuma keçən kimi, erməni postlarını, hərbi hissələrini alan kimi, Lavrov zəng vurdu Azərbaycan Dişişləri Bakanına və Ermənistan Dişişləri Bakanına ki, bu münaqişə saxlanılsın. 2016-cı il Nisan hadisələri 3 gün bilirsiniz ki, güclü atışmalar oldu Lələtəpədə və biz ermənilərdən yüksək mövqeylərimizi geri aldıq, bir köylərimizi geri aldıq. Həmin zamanda da Rusiyanın Dişişlər Bakanı, Azərbaycan və Ermənistan Dişişlər Bakanına zəng vurdu, münaqişəni saxlayın. Nədən saxlamalıyıq? Hücum edən onlar, torpağı tutan onlar, niyə bizə əmir verirsən, niyə erməniyə dərs vermirsən? Bax, bu məsələ var. Yəni, bu imperiyanı saxlamaq iddiasıdır. Əgər bugün Gürcüstanla, Abxaziya və Ossetiya məsələləri həll olunarsa, Qarabağ məsələsi həll olunarsa, Rusiyanın burada, yəni Azərbaycan və Gürcüstanda ümumiyyətlə, Güney Qafqazda heç bir gücü qalmayacaq. Bu məsələnin bir tərəfi. İkinci bir tərəfdən, bildiyiniz kimi, ümumiyyətlə Qarabağ münaqişəsini törədəndə, onun müəllifi də, dalında duranda bir tərəfdən İrandırsa, digər tərəfdən başda da Rusiyadır. Və biz Xocalı olaylarında da gördük. 336-cı alayını kim göndərdi? Kimin idi o? O top, tüfəng, tanklar, hamısı Rusiyanın idi. İndi Libidə də də, bəli. Rux Ərəbistandır, Misirdir, Rusiyadır, orada durublar, o xəlifədir kimi də adını da, ondan himayət edirlər. Əslində, BMT, tamam dünya, uluslararası qanunların əsasında baxsanız, orada hükuməti rəsmiyyətə tanırlar. İndi Türkiyə gedib orada, sağ olsun Türk ordusu, hər hal onların qanuni hükumətindən, dövlətindən müdafiə edir. Onlar da istəyirlər, indi bu Rusiyaya yardım eləməklə istəyirlər, Libiyə də çevirələr, Suriyədən də pis eləyirlər, Suriyə kimi bir şey eləyirlər. Hələ hər yerdə bu sözdür. Bunlar fəqət orada yaşayan insanların gərək ağıllı olalar, izin verməyələr ki, alət olalar. Yəni, siz Tunesə baxın, üzr istəyirəm Elucan xanım, bağışla sözünü kəsdim. Tunesdə gəldilər, siyasi reform yaratdılar, siyasi etilaf oldu, anayasanı dəyişdilər. Bunların neçə siyasətçisinə Nobel mükafatı verdilər. Biri ilə mən burada gördüm İsveç yaydı televizyonu. Deyirdi, siz bu ideyə, bu fikirə necə çatdınız? Deyirdi, biz Türkiyəni olgu götürdük, bir müsəlman ölkə kimi. Türkiyədən çox şeylər öyrənməli. İndi bizlər də Türkiyədən öyrənməliyik. Çünki xüsusən Türk ölkələri. Biz Azərbaycan. Başda Elucan xanım, buyurun. Deməli, siz dediniz ki, İran, Rusiya və bunun qərb tərəfi var, Amerika tərəfi. Bəli, bu məsələdə bir üçbucaq var. Baxın, münaqişənin sülh yolu ilə həll olunması üçün Minsk qrupu yaradılıb. Minsk qrupuna kim həmsədrlik edir?
Fransa, Rusya, Amerika. O dövlətlər ki, Ermənistanın dalında durublar. Fransa bir nömrəli erməni pərəst, Rusiya Qarabağ münaqişəsinin müəllifi, Amerikada da yenə erməni diasporası çox güclüdür. Hər mənada onlara yardım edirlər. BMT-nin də 4 qətnaməsi həyata keçirmək bu vaxta qədər. Və yaxud, bir məsələni də qoyacağım. Baxın, münaqişənin sülh yolu ilə həll olunması üçün Minsk qrupu var. Düzdür? Dünyada nə qədər münaqişə ocaqları var? Baxaq, Qəzza, 70 ildən artıqdır Fələstin münaqişəsi var, Kəşmir münaqişəsi var, Çin, Bangladeş və Hindistan arasında Kəşmir 3 yerə bölünüb. Serb, Herşov münaqişəsi var. Hansında bir sülh məramlı qrup yaranıb? Yaranmıyor. Nədən Azərbaycan məsələsinə gələndə yaranır? Çünki coğrafi baxımdan istəyirlər Qarabağ Azərbaycanındır desinlər sənədlərdə, amma bütövlüklə Qarabağı danışıqlar yoluyla məsələni uzada-uzada, xalqı alışdıra-alışdıra erməniyə versinlər. Bu hamısı da o qrupda yığılanlar erməni pərəstdir. 2016-cı ildə Lisan Savaşı başlayan gecəsi bizim oturduğumuz bu İsveçin Dişişlər Bakanı xanım çıxdı televiziyaya birbaşa, dedi münaqişə olan hər iki tərəfə mən sözçü kimi qoşula bilərəm, onları sülhə çağırım. Nədən sülhə çağırırsan, nədən demirsən Qarabağ Azərbaycanın torpağıdır? İsveç televiziyası proqram göstərir. Azərbaycanın hərbiçiləri gedir bayraqla, başlayır 1915-ci ildə türklər soyqırım etdi, Qarabağda ermənilər çoxluqdadırlar. Azərbaycan indi silahla onların üzərinə yerir. Baxın, Minsk qrupuna daxil olan bir ölkənin televiziyası nə danışır? Hansı informasiyanı verir milyonlara, kütləyə? Və digərlər də həmçinin. Kim bizim tərəfimizdə oldu? Biz Qarabağ savaşında tam təklənmişik. İstər 1988-ci ildən 91-ci ilə qədər, Qarabağ savaşının birinci dövründə, istərsə də 92-94-cü ilə qədər, heç bir dövlət demək olar, Türkiyədən savayı bizi dəstəkləmədi. Heç bir dövlət. Və diqqət edin, Orta Asiya, Türkiyə, Azərbaycan bir-birinə yaxınlaşan zaman Amerikanın nümayəndələri bu dövlətlərə rəsmi səfərlər edirlər. Yəni, öz hegemonluqlarını göstərmək üçün. Və bir məsələni də yeri gəlmişəm, qeyd etməliyəm ki, 12 Temmuzda Türkiyənin Dişişlər Bakanı Çavuşoğlu, Sayın Çavuşoğlu və təşəkkür edirəm Azərbaycan xalqı adından, bizim televiziya vasitəsilə çıxdı, dedi ki, biz hər mənada Azərbaycanın yanındayıq. Türkiyə həmişə bizim yanımızda olub, istər 18-də, istərsə də indi, biz təşəkkür edirik bu məsələyə görə. Buyurun, hocam. Mən sualınız mən, varsa buyurun. Mən fəqət istedim bir şey artıran. Mən uzun zamandır İsveçdə yaşıram. Ümumi halda bizim milli mənfəətlərimiz hökm edir ki, qərb ölkələri ilə yaxın irtibatımız olmalıdır. Qərb ölkələrində İsveç ola, Amerika ola, Almanya o cür ağqərə görmək olmaz. Burada müəyyən partiyalar var ki, bizi sevmirlər, anti-türk siyasət aparırlar. Müəyyən partiyalar var, bizi sevirlər, istəyirlər bizi Türkiyə ilə İsveçin yaxın əlaqəsi ola, irtibatı ola, Türkiyə Avropa Birliyinin üzvü ola. Bəzi partiyalar da var, neutraldır, bilələrinə önəmli dərəcələrlə bu konuların haqqında danışalar. Ona görə biz diaspora fəaliyyətimizdə çalışmalıyıq ki, o gerçəkləri onlara görsədək. Bu, indi qədim zamanda ki, birdən dövlətin monopolu ilə informasiya vasitələrində gələ bir yanlış imec, pis propaganda para. İndi demək ola bilər, bu yeni irtibat texnolojisi bizim əlimizi açıq qoyub, İndi bunlar başlayırlar, o gerçəkləri Türkiyədə görürlər. Azərbaycanda da başlayıblar, görürlər. Bu, mənim məzərimə burada biz başlamalıyıq. Amma Azərbaycanın torpaqları işgal olub, bu hər nədən öncə Azərbaycanlının problemidir.
Azərbaycanlının sorunudur. Azərbaycan gərək çalışa, mən özüm bir insanım, həmişə sülhün tərəfdarıyım. Yəni, savaşın bir əxlaqı cəmbəsi də var, əxlaq baxımından. İnsanlar ölürlər, insanlar yaralanırlar, bu insan ölür, bu yaxşı halda. Mənim insanın ən böyük əldə, nailiyyəti əldə etdiyi şey diplomasıdır. O zamandan ki, BMT yaranıb, ölkələr bir-birindən diplomatik rabitəsi var, çoxlu savaşların qarşısı alınıb, qan töhmənin qabağı alınıb. Amma bunu nəzər almalıyıq ki, uzun zamandır Qarabağın işğalından keçib, tamam sülh yolları bağlanıb, yəni gec olmadan, çox bunu yubatmadan Azərbaycan gərək torpaqların ala, yəni qətiyyətlə nişan verə, qətiyyətlə. Savaş istəmirik, amma adam bəzi vaxt məcburdur. Yəni ondan sonra yol yoxdur. Biz torpaqlarımızı istəyirik, götürək. Bilirsiniz nə var? Bir dənə hekayə var, bəlkə siz eşidibsiniz. Deyərlər, yağmur çox yağır, hər yeri su tutur, bir əqrəb gəlir bir çayın qırağına, çayın o üzrə keçənmirdi. Bir qurbağa, buna deyim, min mənim dalıma, mən səni keçirdim çayın o anını. Çayın ortasında bu əqrəb onu sancır. Buralar ikisi boğulanda qurbağa deyir, ay əqrəb, mən sənə yardım edirdim, sənə keçirdim çayın o anını. Məni niyə saçdın, özünlə boğulursan. Orada deyir, məni suslu çıxartma, mənim təbiətim bu cürdür. Gərək sancam. İndi biz İran rejimindən danışırıq, bunun təbiəti duqa baxımından o cürdür. 40 ildir bunun diş politiki dəyişilmir. Gərək altı yapı dəyişə. Ermənistanın siyasəti dəyişilməyib, dəyişilməyəcək. Bunlar bu cür zatlar, sən ilanı tərbiyyət eləyəməsən ki, saçmaya. Çünki bunun təbiəti budur. Bunun qabağında İran rejimi zor dili bilir. Zor. Sən indi gəl Libidə, danışçıla oraya gedirəm, bax, BMT bu hükuməti rəsmiyyətə tanırıb, bunun mərkəzi hükuməti var. Bu sənin sözüyə qanun olacaq? Yox. İndi də Ermənistanlar bir vəziyyət yaradıblar. Mən çox ürək ağrısı ilə sülh tərəfdarı olan insan, diplomasının tərəfdarı olan insan deyirəm ki, bizim çarəmiz yoxdur. Azərbaycanın ordusu gərək bir ultimatum verə Ərəbistanda, Ermənistana. Mənim yaşım üstə. Mən burada sizin televiziyonunuzda da bizim hamımıza gedərik. Orada ön cibhədə iştirak edərik. Çünki yaşlı adamların da orada olmağı lazımdır ki, əskərin moralını apar üstə. Bəli, hocam, Babək bəyin sözünə qüvvət olaraq deyəcəm ki, 12 Temmuzda bəli, bizim hərbiçilərimiz Ermənistana cavab atəşi açanda Bakıda və ümumiyyətlə Azərbaycanın zonalarında, köylərində, bölgələrində gənclər hamısı ayağa qalxdı və silah istəyirdilər. Erməni fiziki gücdən qorxandı. Biz bunu bilirik. Biz ermənini tanıyırıq. Və beynəlxalq hüquq bizə, uluslararası hüquq bizə imkan verir ki, torpaqlarımızı fiziki güclə, silahla qoruyaq. Biz bundan da çəkinməyəcəyik. Biz Qarabağı alacağıq. Qarabağ Azərbaycanın tərkib hissəsidir və geri də alınacaq. Azərbaycanın tək coğrafi yox. Bütövlüklə vətəndir, torpaqdır, yurtdur. Yurt kutsallaşan torpaqdır. Biz öz kutsal varlığımızdan əl çəkməyəcəyik. Bugün həm də Qarabağ təkcə bizim üçün yurt, torpaq, vətən məsələsi deyil, konusu deyil, həm də namus, ləyaqət konusudur. Evet. Peki, Qarabağ sorunu və Ermənistan, Azərbaycan arasındakı problemlər bitər mi? Ya da çıxış yolu nədir? Bəli, çıxış yolu konkret olaraq Babək bəy də güc məsələsindən dedi. Bugün Azərbaycan hücum edib, özünün 5 köyünü, bir rayonunu, bir bölgəsini Erməninin əlində olanı, Şuşanı, Xankəndi, Laçını, Kəlbəcəri, hansısa bir şey geri almalıdır. Sonra Ermənistan oturacaq
danışıq masasında neden oturacaq? Çünki erməni iyi yaşamağı sevən bir millətdir. Əzab çəkməyi sevməz. Baxın, neden onlar dünyaya səpilib? Ticaret vasitəsilə səpiliblər, köç ediblər. Harada yaxşı, iyi güzaran varsa ora köçüblər, orada yaşayıblar. Yaxşı, iyi yaşamağı sevən millətdir. Türk kimi zəhmətkeş deyil bunlar. Və ona görə də erməni güc görən kim oturacaq? Baxın, 2016-cı ildə, yenə Nisan savaşlarını deyəcəm, yaxın tarixləri deyirəm, uzaqları demirəm. Azərbaycan onlara güc göstərən kimi, Lələ Təpəni alan kimi Sarkisyan qaçdı Almaniya, başladı Rusiyadan şikayət elədi Markelə. Dedi ki, Angela Merkel şikayet elədi, dedi ki, Rusiya 80-ci, 70-ci illərin silahlarını bizə verib, Azərbaycana modern silah satıb. Azərbaycan bizi modern silahla vurur. Hələ buradan bura Rusiyanın özünü də satdı, hansı ki, onu bir əyalət kimi saxlayan Rusiyadır. Yəni, biz ermənin psikasını, necə deyim, mahiyyətini bildiyimiz üçün... İşqalçı qüvvələrini. Bəli. Şahçı qüvvə olduğu üçün necə lazımdırsa onunla o dildə də danışacağıq. Xalq danışmaq istəyir. Dövlətimiz də danışacaq. Mən dünən İlham Əliyevin çağırdığı çabuk konferansını da dinlədim. Orada da vurguladı. Dedi, bizim itkimiz var, amma bu savaşdır. Biz torpaqlarımızı geri alacağıq. Dəfələrlə bizi istəyiblər ki, yəni bu təslimçilik müqabiləsinə gedər. Biz getməmişik. Dövlətimiz getməyib, xalq istəmir, xalq dövlətin dalında durub və torpaqlarımız geri alınmalıdır, alınacaq. Bu var hocam. Evet, yavaş yavaş programımızın sonuna geliyoruz. Babek Bey'den Güney Azerbaycan'la ilgili İran bölgesindeki Türk soydaşlarımızın durumuyla ilgili bilgi verebilir mi? O hem oradaki Türk soydaşlarımızın Türkiye'ye bakışı hem de İran'daki Farsların Türkiye'ye bakışı ne durumda? Bu konuda bilgiler alabilir miyiz? Yani İran'da bilirsiniz ne var? Bir aşırı Fars milliyetçiliği var. Onun bir esas xüsusiyyəti narsizmidir. Onlar yani özlərin böyük göstərmək üçün yani başqa millətləri kiçitməklə, təhqir etməklə istəyirlər özlərin böyük göstərmək. Yani məsələn türklərə təhqir etmək, türkləri pis nişan verməklə istəyirlər özlərin çox mədəni insan çox. Əslən bu bir xəstə rəftar normasıdır. Biz bir millət öz böyüklüğünü göstərmək üçün lazım da başqa milləti çiçildə, başqa milləti pis göstərdə. Mən türk olduğum tərkin aydındır ki, öz mədəniyyətimi, kültürümüzü, onları sevirəm. Amma o mənədə deyil ki, məsələn,